Və efirimiz boyu anonsun elədiyimiz həmin o sujet. Bu il Azərbaycanda 90 uşaq övladlığa verdi, hörmətli tamaşaçılar. Onlardan 45-i oğlan, 45-i isə qızdır. Övladlığa götürmək üçün müraciətlərin sayı isə kifayət qədərdir. Belə əməkdaşımız Nəzrin Hüseynzadə övladlığı uşaq götürmək istəyənlər üçün prosesin hansı mərhələlərdən ibarət olduğu barədə sujet hazırlayıb. Buyurun, izləyək. Uşaqlar bizim gələcəyimizdir. Elə mənim qucağımda olan balaca körpə qızımız kimi. Onların böyüyüb boya başa çatdığı uşaq sığıncaqlarından birindəyik. Aralarında 5 aylıq olan da var, 15 yaşlı da. Onları birləşdirən cəhət isə ağır və ağrılı həyat hekayələridir. Yuxudan oyananda başlarına sığal çəkən nə anaları, nə də axşam həvəslə yolunu gözlədikləri ataları var. Təəssüf ki, ana laylasını eşidəcək yaşlarında həyatın acımasız üzü ilə tanış olublar. Dillərində ana sözü, mahnılarda əziz anam. Samirənin timsalında onların sığınacağa sığmayan arzuları var. Samirə, sığınacağa gəldiyin ilk günü necə xatırlayırsan? Birinci gələndə narahat hiss edirdim özümü, getmək istəyirdim, sonra əl işlərinə qatıldım, səsimi irəliləmək istəyirəm, bir də ki turizmdən sonra da dizayn istəyirəm. Azərbaycan Uşaqlar Birliyinin sədri deyir ki, sığınacaqlara övlad götürmək üçün müraciət edənlər çoxdur. Lakin sığınacaq yalnız reabilitasiya funksiyasını daşıyır. Övladlığa övlad istəyən ailələr bugün onun kiçik yaşını düşünüb, onun körpəliyini düşünməklə övladlığa deyil, ona verəcəyi tərbiyəni düşünərək övladlığa uşaq götürsə daha yaxşı olar. Uşaq evləri bəzi balaların taleyi olsa da, onları ailə şəfqəti ilə əhatə etmək istəyən insanlar da az deyil. Elə bu il o xoşbəxt uşaqların sayı 90 olub. Bəs proses necədir? Azərbaycan Respublikası vətəndaşı olan şəxslər ölkə üzrə müəyyən olmuş yaşayış minimum məbləğində gəlirləri olmalıdır ki, burada ailədə yaşayan üzvlərin hər biri üçün 246 manat və uşaq da nəzərə alınmaqla. Ümumilikdə isə 2 nəfərlik bir ailə üçün uşaq da nəzərə alınmaqla 738 manat öhdəliklər çıxıldıqdan sonra gəlirinin qalması onun övladlığa götürməyə gəlirinin uyğunluğunu müəyyən etməyə əsas verir. Qeyd edək ki, 2023-cü ildə 103 uşaq müvafiq yoxlanışdan sonra öz bioloji valideynlərinə qaytarılıb. 4 il ərzində isə ümumilikdə 453 uşaq övladlığa verilib. Nəzrin Hüseynzadə, Çingiz Qəniyev, ASTV Xəbər.